Şamaxı rayonu ərazisində fəaliyyət göstərən Doppler Dilokatorundan 8 sentyabr saat 10 radələrində alınmış birbaşa radar məlumatlarına əsasən radar ətrafı ərazilərdə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Dağlıq Şirvan İqtisadi rayonu ərazisində zəif yağıntı buludları qeydə alınır. Radar məlumatlarına əsasən şərq ərazilərində zəif şimal-şərq küləyi izlənilir. Radarın prognostik məhsullarından alınmış məlumatlara görə yaxın 2 saat ərzində buludlu hava şəraitinin davam edəcəyi gözlənilir. Dağlıq Şirvan, Quba Xaçmaz iqtisadi rayonlarında arabir qısa müddətli yağıntılı olacağı proqnozlaşdırılır.